bırakmadın. Sine geldim gireye. Gevleri yaşayacaklar şehidim diye kahraman oldu. Sen bütün herkes seni unutmadı. Benim kahraman atam. Azerbaycan, Azerbaycan. Atasının məzarı önündə şeir deyən 5 yaşlı Bahar vətən müharibəmizin qəhrəmanlarından biri, şəhid Sadiq Məmmədovun qızıdır. 29 yaşlı Sadiq Siyəzən şəhərində dünyaya göz açıb. Vətənə olan sevgisi səbəbindən hərbi xidmətdən sonra yenidən ordu sıralarına qayıdıb. Bu dəfə müddətdən artıq hərbi qulluqçu, top komandiri olaraq. Sadiq özü də vətənpərvər bir oğlu idi. Vətənə, xalqına, dövlətinə, yoldaşlarına, dostlarına hamına sadiq bir oğlu idi. Hələ ilk öncə görürük ki, necə də qəhrəmanlıq kimi göstərdi. Elə bir mənim balam torpaq uğrunda şəhid oldu. Vətənpərvəlik uğrunda qəhrəmancəsinə şəhid oldu. Hərbiyə marağı böyük idi. İllər öncə neçə dəfələrlə olub ki, məsəl üçün gitsin alınmayıb. Amma bu dəfə alındı onun işi. Gedib, vuruşub. Düzdür, 27-sindən oktyabrın 3-ünə qədər vuruşub, az müddətdə özünə hörmət qazandı Sadiq. Vətən müharibəsi başlayan gündən döyüşlərdə iştirak edən Sadiq hər zaman qəhrəmanlığı ilə seçilib. Düşmənin çoxlu sayda canlı qüvvəsi və texnikasını məhv edən cəsur topçu Rovdağ zirvəsinin azad edilməsi zamanı şəhid olub. Komandiri zəngladı bizə baş sağlığı üçün. Orada biraz söhbətimiz oldu, o danışırdı. Dedi ki, Sadiqin necə vətənpərvər olmağını. Biz onunla dostlar yığır, biz bilirik nə var, nə yox. Sonra onun müharibədə olduğu vaxtdan, yəni ki, o olmuşdu yanında, o bilirdi. Deyir, uşaqları həmişə arxada tutmağı, özünü irəli verməyi, deyir ki, sev, top, tüfəng ateşinə tuturdular bizi. Deyir, onda gizlənmək əvəzinə özünü uşaqların qabağına verirdi, silahı çəkib, onları atırdı. Torpaqlarımızın azadlığını canından üstün tutan Sadiqlə bugün tək ailəsi və dostları deyil, onu tanıyan hər kəs fəxr edir. Əlbəttə ki, mənim üçün böyük fəxirdir qardaşımın şəhid olmağı, qardaşımın uzun zirvəyə yüksəlməsi. Əlbəttə mənim üçün böyük fəxirdir, amma bir qardaş olaraq qardaşımın itkisinə barışmaq olmur. Amma yenə fikirləşəndə ki, qardaşım cənnətdədir, biraz da olsa ürəyim rahatlıq tapır. Oğul dünyaya gələndə anaya deyirlər, dost düşmən çəpəridir. Demək, bizim bu iki uşaqlarımız, oğlanlarımız dost düşmən çəpəri olduğu kimi də bizim prezidentimizin ətrafında bir dəmir yumruq kimi birləşib bütün düşmənlərimizi məhv elədi. Mən onunla qürur duyuram ki, bizim bu iki uşaqlarımız necə şəhadəti ucalıblarsa, onlar bizim prezidentimizin sayəsində Prezidentimizin onlara verdiyi qiymətə görə də prezidentimizə də baş əydik onun qarşısında ki, bizim uşaqlarımızın zəhmətini qiymətləndirdi. İstəyir fəxri fərmanla, istəyir medallarla. Sadiqdən geriyə 2 qız övladı əmanət qalıb. Onun yarımçıq arzularını indi 5 yaşlı Bahar və 3 yaşlı Əsnad gerçəkləşdirəcək. Qeyd edək ki, vətən müharibəsində göstərdiyi şücaətinə görə Sadiq Məmmədov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.